Rusiyadan və İsraildən olan xarici media nümayəndələrinin ilk dayanacaq nöqtəsi Zəngilanın Ağalı kəndi oldu. Onlara məlumat verildi ki, Ağalı kəndi ilk ağıllı kənd pilot layihəsi olaraq təqdim olunub və onu da qeyd etmək yerinə düşər ki, burada iştirak edən jurnalistlərin əksəriyyəti 44 günlük vətən müharibəsində işıqlandırıblar. Zəngilanda xarici medianın nümayəndələrinə kəndin təməlinin qoyulmasından az müddət keçməsinə baxmayaraq işlərin sürətlə getdiyi və hətta müəyyən işlərin yekunlaşdığı bildirildi. Birinci, ikinci və üçüncü ağlı kəndlərinin sakinlərini əhatə edəcək ağlı kənd layihəsində ilk olaraq 200 ev istifadəyə veriləcək. 1400 nəfərdən artıq sakinlərlə artıq görüşülüb, danışılıb və onların böyük bir qismi, tam əksəriyyətə yaxın bir hissəsi artıq bu kənddə məskunlaşmaqla bağlı öz müsbət fikirlərini bildiriblər. Burada artıq növbəti ilin birinci deməli 3 aylığında artıq layihələr yekunlaşmağa başlayanda onlar hissəvi şəkildə müəyyən əvvəldən razılaşdırılmış plan üzrə köçürülməyə başlayacaqlar. Səfər çərçivəsində xarici media nümayəndələri burada yaşayacaq bəzi sakinlərlə də görüşüb həm söhbət oldular. Bunlar hamısı erməni vəhşiliyinin nəticəsində baş verib. Ancaq bugün sevinirici hal yaşayırıq. Yəni bizim kəndimizdə ağıllı kənd layihəsi məhz bizim kəndimizdən start götürür. 28 ildən sonra biz öz kəndimizə, öz elimizə, öz obamıza qayıtdıq. Sağ olsun Ali Baş Komandanımızı, ona təşəkkür edirik ki, bugünkü hissi bizə yaşatdı. Məcburi köçkün statusun bizim üstümüzdən götürdü. Mən dünyada Sülh İqtisadiyyat Mərkəzinin prezidenti qismində buradayım. Düşünürəm ki, Azərbaycan hökumətinin bu ərazini inkişaf etdirmək üçün çox gərgin işlədiyini buradan göstərmək çox vacibdir. Bu asan deyil. Məcburi köçkünlərin öz evlərinə qayıda bilməsi üçün şərait yaradılmalıdır. Çox sevindirici haldır ki, Azərbaycan tarixən və beynəlxalq hüquqa əsasən ona məxsus olan öz ərazilərini azad etdi. İsrail Azərbaycanı dəstəkləyir. Ermənilərin dağıtdığı ərazilər Azərbaycan tərəfindən bərpa olunacaq. Bu ərazi minalardan təmizlənəcək və əvvəlki gözəlliyinə qayıdacaq. Qonaqlar Oxçu çayın Ermənistan tərəfindən çirkləndirilməsinin və ümumiyyətlə ekoloji problemlərlə yerindəcə tanış olmaq üçün əraziyə gəldilər. Xəyalə Məmmədova, Vəfa Ağabalayeva, Elşad Heydarov, Xəbərlər.